Halqavari günəş tutulması baş verib. Bu təbiət hadisəsi ayın planetimizdən ən uzaq nöqtədə və ya ona yaxın olduğu bir vaxtda yer və günəş arasında keçəndə baş verir. Halqavari günəş tutulması zamanı tam tutulmadan fərqli olaraq günəşin üzü tamamilə gizlənmir. Bunun əvəzinə ayın qaranlıq diskini əhatə edən günəşin konturlarında parlaq üzük təsviri yaradır. Nadir təbiət hadisəsini bir sıra ölkələrdə müşahidə etmək mümkün olub. Növbəti halqavari günəş tutulması 2046-cı ildə baş verəcək.